Şəmkir rayon polis şöbəsinə qədim qala kənd sakininin mənzilində oğurluq hadisəsi baş verməsi barədə məlumat daxil olub. Zərər çəkənin müraciəti əsasında hadisə yerinə baxış keçirən əməliyyat istintaq qrupu tərəfindən ev sahibinə məxsus 2000 manat dəyərində qızıl zinət əşyasının oğurlandığı müəyyən edilib. Axtarış tədbirlərinin davamında oğurluğu törətməkdə şübhəli bilinən zərər çəkənin qonşusu 22 yaşlı Salman Qurbanzadə saxlanılıb. İstizlərlə aparılmış əməliyyat axtarış tədbirlərinin nəticəsində oğurluğu edən həmin kənd sakini, onunla bir qonşuluqda yaşayan Qurbanzadə Salman Əfqan oğlu olduğu müəyyən olunmuşdur və o onun yeri müəyyən edilərək istintaqa təqdim edilmişdir. Həmçinin oğurlanmış qızıl zinət əşyaları maddi sübut kimi götürülmüşdür. Müəyyən edilib ki, Salman Qurbanzadə oğurladığı qızılları Şəmkir şəhərində banklardan birinə girov qoyaraq pul götürüb. Həmin məbləği isə özünə xərcləyib. Mağazinə tərəf gedirdim, qonşu mağazinə. Keçdim, keçəndə oradan gördüm, qapıda qıfıl var. Getdim, siqaret aldım, qaydanda cana gördüm, qıfıl var, bardan keçdim içəri. Keçdim, baxdım içəridə işim yoxdur. Parka öylərinə çıxdım, qapı açıq idi. Qapıdan içəri girdim, elə şkaf var idi. Şkafın qapısını açdım, qızıl qablarında qızıl var idi. Onları götürdüm, dal tərəfdən çıxdım, evə gəldim. Faktla bağlı Şəmkir rayon polis şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə iş başlanılıb, istintaq tədbirləri davam etdirilir. Cabir Məmmədov, İlham Məmmədzadə, Nazır Quliyev, Səs TV, Şəmkir.